kadar yaraşır insana gülmek. Düşünürüm ki bugünkü veriliş tamaşaçıların çöresinde hoş bir təbəssüm yaradacak. Çünkü güzelliği seslenir, güzel musiqiler, güzel ifaçımızın sayesinde. Mühlet Mühim, salamlıyorum sizi, hoş gelmişsiniz. Salam, hoş gördük Murat. Mən də bütün televiziya izleyicilerini salamlayıram. Ve tabii ki buradayız biz. Musiqi olacak. Kısa da olsa muğamlar olacak. Ne güzel. Ve güzel musiqilere mən istəyirəm bugün xalqımızı qonaq eləyim. Ümumiyyətlə, tar aletini sevən ve əhatəmdə olan insanlardan, peşəkar musiqiçilərdən her zaman buraya almışam ki, möhlətin tarı bir başqadır, möhlətin ifası bir başqadır. Belə deyimlər eşitmişəm. Ve hesab edirəm ki, musiqi camiyəsi də, sənət dünyası da bunu təsdiqləyir ki, Möhlət Müslümov doğrudan da tarda bir başqadır. Nədir bu bir başqalığınız? Yəni sizin tar ifanızın özəlliyi nədir sizə görə? Siz bu özəlliyi nədə görürsünüz? Yəni elə gənc yaşlarından özüm də eşitmişəm, ama mən bu tərifləri bir növ tənqid kimi qəbul eləyib biraz da özlərimdə çalışmışam. Təbii ki indi də elədir. İndi də mən heç vaxt özümdən razı olmuram. Ama yəqin ki bilirsiniz, mən asan yolla gəlib çıxmadım bu səviyyəyə. Yəni çox zəhmət çəkdim Murad. O iynə ilə gör qazdım demək olar ki. Ona elə bir məsəl var. Bir var ki, gəlirsən, hər şey hazır. Sən gərgin məşqlər. Hər şey yağ kimi rahat. Hə, rahatlıq olmadı. Yəni, əmi dayı köməyi olmadı. Heç bir köməyi olmadan. Nə əldə eləmişəm, sabah bu tarın hesabına eləmişəm. Ona görə qədrim bilirəm bunu. Bugün də işləyirəm. Bugün də çalışıram ki, musiqini çalışım, dərindən duyum. Və kimisə duyğulandırmaq için özün duymalısın əvvəlcə o musiqini. Bak bugün mən buraya gələndə fikirləşdim ki, elə bir şeylər hazırlayayım ki, yəni tarda çalmayıblar onu. Yəni bunu çalıblar düz tarda, ansambullar çalıb, müğənnilər oxuyub, gözəl mahnılardır. Hə, müşayiət kimi olub da. Müşayiət kimi olub. Amma gözləyəcəyəm Ələkbər Tağıyev. Bak mən çox sevdiyim bəstəkarlar, çox sevdiyim mahnılardır. Bilirsiniz, əsl mahnılardır. Bu mahnılar bizim kimliyimizdir. Bu mahnılar bizim Azərbaycanlı olmağımızı bugün her bir başka bir xarici dinləyiciyə sübut edir ki, doğrudan da bu əsr Azərbaycan musiqisidir. Əsr Azərbaycan muğamıdır. Yəqin bundan irəli gəlir o təriflər. Demək siz inanırsınız ki, insanın yaşadıkları onun ifasında əks olunur, onun ifasında hopur. Təbii ki, təbii ki. Mən el olub ki, valla elə bir anlar olub ki, mən özüm öz çalığıma ağlamışam. Qulaq asanda yox. Özüm elə səhnədə olanda ifa zamanı qəhərlənmişəm, kövrəlmişəm. Vallahi özüm özümə o qədər sual verirəm bu barədə ki. O mane oldu sizə yoxsa əksinə yox, daha əksinə, da gözəl oldu? Əksinə biraz da ürəyim bilirsiniz, mən tək-tək hallarda ağlaya bilirəm. O ağlayanda ürək biraz sakitləşir. Yaxşı olar ki tez-tez bacarasan o gözdən yaş çıxartırsan, ama mən onun çətinliyin olur, ama olum məndə birinci dəfə. Siz yenə də deyirəm, gərək yanasan ki, yandırasan kimisə. Yoxsa özün əgər yanmırsansa, adam var, çıxır bir saat çalır, oxuyur, bir saatte bir dənə sağol yeri tapmırsan. Bak, bu da var. Hətta baxırsan ki, hər şey doğru dürüstdür ya. Hər şey düzdür. Görürsən ki, muğamı düz oxuyur, düz çalır, kapıdan girib kapıdan çıxır. Yani kapıdan girib pəncərədən çıxır. Qaydaları pozmur. Qaydaları pozmur. Ama toxunmur da. Ama valla kulaq açsan bir saat görürsən ki, Allah. Biz bir daha deyəmirsən ki, aycan aycan, o qabaq köynə kişilər vardı, otururdular, mağar toyları olurdu. Yaxşı çalırdı, oxuyurdu, iki dəqiqədən bir deyirlər, aycan aycan, bəh, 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 bəh. Yəni bunu demək istəyirsən, görürsən ki, o yeri tapmırsan, tapmırsan o yeri deyəsən ki, bəh, bəh, aycan aycan, bir tüklərin biz oldu. Bu şeylər yəni olur, ama şükür Allah'a ki bugün kifayet kadar var bizim elə sənətkarlarımız ki. Yaxşılar var doğrudan da. Nədənsə. Çox alır. Eləsi var, görürsən bir daha cavan uşaqdır, çalır, oturan, baxıram. İstər istəməz evdə deyirlər ki, bu dəli olub, özüm özümə verirəm, ay can, ay can, bu neynədir? Ləzzət alıram ondan. Ama eləsi de var, görürsən ki. Yo, demək genetik olarak bizim qanımızda var da tar. Yəni bu elə bir şeydir ki, bunu alıb qoparmaq mümkün deyil. Bunu bilirsən, çox millətlər deyir ki, tar bizimdir, tar bizdə də var. Amma UNESCO təsdiqlədi ki, bu Azərbaycan. UNESCO bunu təsdiqlədi.
bizim canımız kurtar diyor suallardan. Sorgulardan, Allah mehriban ama can sağlığı versin. Biz gedirdik evveler bir 20-25 yıl buna kadar harici ülkelere. Gelip diyende bana ki bu hem de Ermeninin tarzı, ben deli olurdum. Allah. Tesavvüme getirdim. Alırdım, götürürdüm, başa sağ kitaplar apardım özümle. Sadıkcan hakkında bizim bir dostumuz, Allah rahmet eylesin, Vagif Evdi Qasımovun bir kitabı vardı. Sadıkcan'dan başlamış ta ki indiki gençlere kadar o kitabda yazıyor. O kitabı da mı aparıp paylayırdım orada. 92. 93. Vallahi onların promotion, o PR maşını o kadar güclü işdir ki ne kadar desen kitabı tapalar, ama ne yaxşı ki təsdiqini de tapalar. Getirir Hollanda verirdi tarıyı düzeldi, sarı tarıdı, sarı olur axı düzeldən kimi. Aha. Deyirdi ki bu mənim millətimin tarıdı, bu erməni tarıdı. Mən də gedirdim ora səhnədə 2 saat muğam çalırdım, gəlirdi əmin o Hollandiyalı, deyirdi ki bax gör sənin tarından da erməninin tarıdı, məndə də var bu. Ay, şimdi adamı necə yandırıb yaxar? Yandırıb yaxar. Mən bunun üstündə qırğınlara düşmüşəm. Xaricdə, vay, vay, o kadar. Vay. Hə, mən də subut edirim o kitabdan paylayıb. Bir samadan kitabı paylayıb. Siz bilərsiniz, daha hansı alətlərimiz UNESCO tərəfindən təsdiqlənib Azərbaycan alət olaraq? Sazı bilirəm. Sazı təsdiqlənib. Mənim arzum odur ki, balaban. Balaban bizim alətdir. Çox mübahisəli bir məsələyə toxundunuz. Mübahisəli məsələdir. Bizim üçün mübahisəli deyil, amma dünya üçün mübahisəlidir. Çox əfsuslar olsun ki. Dünya bilmir də. Bilirsiniz, balaban, yəni türk sözüdür də. Mən bir də bir erməniyə dedim ki, yazmışsan ki, rəqs uzun dərə. Aha. Sen bir daha bu uzun dərəm sözünün mənası deyin, mən tərk edirəm. Türk sözləridir. Hə, türk sözləridir, balaban da türk sözüdür. Hamısı türk sözüdür. Amma mən elə bilirəm ki, bizim xanım Mehriban xanım balabanı da ora əlavə eləyəcək. Kamançamızı da. Yəni bunlar bir-birinə bağlıdır. Tar, kamar. Mən balabanın səsini eşidəndə Allah elə bilirəm ki, unuduram özümü. Elə bilirəm ki, qayıdıram. Keçmişə, ulu babalarım gəlir gözüm qabağına. Yəni, onu soruşacaqdım ki, bax, özünüz simli alət ifaçısınız və biz də ürəkdəki sarı sim haqqında danışırdıq. Çox maraqlıdır ki, Mövləd müəllim tardan başqa daha hansı alətləri çox sevir? O sarı simə daha kimin səsi toxunur? Mən deyim, sazı tardan da çox sevirəm. Hətta? Hətta, çünki saz sazı bizim, tardan da çox sevir. Saz bizim müslüman. Milli kökümüzdür. Tardan qabaq birinci saz yaranıb. Saz, tar yaranıb sonra. Yəni ibtidai forması sazdır. Bəli, mən bir dəfə bir Amerikan vardı gitara çalan, çox məşhur gitara çalandı. Oturduq belə bədahətən blues salırdı onlar. Aha. Mən də başladım onlarla mahur üstündə belə bədahətən o meyxana deyən kimi. Aha, bir parça, cavab verməyə başladım. Cə, cavab verdik, bir də ayıldıq gördük ki 5 saatdir çalırıq. Mənə sual verdi ki, bu nə alətdir tar? Dedim, bu sənin alətin babasıdır. Bəzən elə olur ki, istirahət günləri də dincələ bilmirik, işləyirik. Maraqlı işgüzar müzakirələr üçün Narın limitsiz tarifi var. Gündə cəmi 33 qəpiyə, limitsiz şəbəkə daxili zənglərdən zövq al. Var, bu babası sazdır. İndi sazı kim o da bizimdir. O da bizimdir. Yəni, bax, doğrudan da saz, o türklər deyir ki, biz türklüyümüzü dünyaya sübut eləmək üçün biz qılınc lazımdır. Sazımız bəsdir. Doğru. Doğrudan da bizim sazımız. Çox doğru ifadədir. O saz deyən kimi Koroğlu yar gözün qabağına. Dədə Qorqud. Dədə Qorqud gəlir gözün qabağına. Yəni cəngavərlik gəlir gözün qabağına. Qəhrəmanlıq. Bizim kimliyimiz. Gələbələr. Yəni bu saz elə də olmalıdır. Şahalət, Azərbaycanın şahalətidir bu gün. Yəni kamançamız da həmçinin. Mühəmməm, dünya görmüş bir insansınız. Bax, biz bu alətlərin mifik personajlarla əlaqələndirdik, bir xalqın, etnosun keyfiyyətləri ilə əlaqələndirdik. Çox maraqlıdır. Bu günümüzdə saz da çox çalınır, tar da çox çalınır. Amma insanlarımızda, indi yəqin ki, yanlış söyləmərəm, düşüncələrində müəyyən bir cılızlıq müşahidə olunur. Niyə saz köməyimizə çatmır bugün? Hərdən gətiririk biz, öz sazımızı qoyuruq bir qırağa, elektron sazı reklam edirik ki. Türk sazını. Güclə, yəni bunu yedi cəmaat yemədi, güclə deyirik ki, bunu yeməlisən. Niyə biz öz sazımızı arxaba, hansı ki bizim sazımızın imkanları ondan da çox. Bizim sazımızın səs daha tembiri, tembirin gözəlliyi, təkrar olunmaz tembirdir.
bütün şərq ölkələrində olan sazların içində o tembir seçilir. Ya öz sazımız təbliğ olunsa düzələr mi insanlarımız? Əlbəttə ki düzələr. Valla elə bir sən... Daha mərd olarıq mı? Bir şey de gəl, belə düzgün danışaq da. Tək elə Azərbaycan elə bu Bakıdan bir mərkəzi küçələrdə ibarət deyil ki. Doğru. Efirdə görürəm verirlər, 2-3 tane telefon bağlantısı eləyirlər. Tərifləyir ki, ay mənəmiz səsi yoxdur, səsi olmalı tərifləyir. Ağzına gələni nə gəlir çalır onu tərifləyir. Aparıcılar da tərifləyir. Aparıcılar da bilmirsən nöqtənin yerinə virgül, virgülün yerinə apostrof onları da tərifləyirlər. Bu nədir? Bu naşı təbliğatdır. Amma sən əgər qiymət istəyirsənsə, mən ona da pis olurum hərdən ki, bizim o ağır günlər olur. Bəli. Götürürlər tarı, kamanı, balabanı, sazı verirlər ağır günlərdə. Niye böyle ediyorsunuz? Böyle bizim şad günlerimizde bu. Bu yas musikisi değil ki. Yas musikisi değil axı. Niye verirsen bunu sen bu kadar? Ben bu yakında bir yere zeng eledim bir efere dedim onlara iradımı bildirdim ki elemeyin bunu. Belki hemen günlerde insanlar daha çok milli keflere yok hemen günü hemen verilişlere ne kadar insanlar zeng eledi ki yani bunları verin de adı günlerde verin bu şeyleri. Razıyam. Kabak evvelce konseptler olurdu. Instrumental muğamlar. Ya tek tar salırdı ya tar, keman, balaban. Saham salırdı burada. Yok dündü. İndi onlar yığıştırılıb efirlere. Ama soloda var. Soloda olur. Bir tane bakınca bu Esin kanalda var liderde. Ben doğrudan da hansı kanal beni tek instrumental ifaya çağırır. Deyirəm ha şükür Allah. Məni yaddan çıxarımlar. Deməli hələlik instrumental ifalara hörmət qalıb elə. Az da olsa qalıb. Təbii ki qalıb. Təbii ki hörmətimiz sonsuzdur. Möhlət müəllim, hər zaman əziz qonağımızsınız. Hər zaman sizin ifanıza ehtiyac var. Ələl xüsus solo verişində. Növbəti ifaya keçid alaq o zaman. Thank you.
Teşekkürler, minnettarım Mehmet Məllim. Mən çox istərdim ki, sizi bugün müşahidə edən bu gözəl, əziz musiqiçiləri bir-bir təqdim edəsiniz bizim üçün. Bu, bizim Əhməd Bakanovuna, Xalq Sağ Alətləri Ansambladı. Qoy buradan başlayayım. Bak, Gənc Kaman Çalan Elvin. Elvin. Karmonifası Oktay. Ramin. Piyanli ifadçısı, Rauf, Pərviz orada oturub, çox gözəl balaban, indi balaban çalacaq görəcəyiz. O beynəlxalq müsahibədə birinci yerə layiq görülüb. Xəbərdarıq bilirik. Pərviz Əlkiram oğlu yazdı, qoy onu da deyim atasından. Rafiddin Məlahət, ansambulun veteranı, kanun ifadçısı. Elnur Nağara ifadçısı, gözəl. Hamısı bunlar istedadlı uşaqlardır, yadımdan çıxar. Heç şübhəsiz, yəni sizi müşahid edirsə. Koşanağara ifası. Bak, Vahidi görürsünüz, bu bastar aləti. Çok güzel bir alettir. Mən ansambla rəhbər gələndən bəri 94-cü ildən Vahid mənlə işləyir. Bizim konservatoriyanın tələbəsi Muğamdan məndə oxuyur kanonda. Mən bunu müəllimiyəm. Muğamdan. Arifə xanım. Rüstəm də ki, tanıyırsınız da Rüstəm. Müslümov. Müslümov, sizin evladınız. Hər kəs xoş gəlibdir, salamlayırıq ürəkdən. Qəmbər Hüseynindən səsləndi Ay Işığında, ardıncada xalq mahnımız Qaraxalyar. Mənim üçün çox maraqlıdır ki, sizin kimi, sizin çaplı türklərin işlətdiyi bir söz var, çox xoşuma gəlir o ifadə. Sizin çaplı bir sənətkar, sizin dərəcədə olan bir ustad, ifa edən zaman, mahnı seçimində, repertuar təyin olunan zaman, müasir bəstəkarlarımıza, heç müraciət etmək fikrinə düşmüşsünüz mü? Misal üçün, Aygün Səmədzadə olsun, Nailə Mirməmmədə olsun, Nadir Əzmov olsun. Bu kimi bəstəkarların ifaları nə dərəcədə bizim tara uyğundur? Mən bildiyim bir neçə kompozisiya var, ona görə soruşuram. Çox sağ ol, Murad. Gözəl bir fikirdirin. Bu yaxında elə mən evdə oturub qulaq asırdım. Bir neçə bəstəkarlar var, adların qeyd eləcəm, adı yadından da çıxar. Çıxan olar, ona görə demirəm. Özüm-özümə dedim ki, bir neçə mahnı var, onları gəlir, mən tarda ifa edeyim. Bugünkü mahnılardan. Bugünkü mahnılardan. Bir nə də bəstəkar var, Elçin İmanov. Elçin İmanov, o çox gözəl bəstəkarımızdır. Mən onun mahnılarının, demək olar ki, vurğunuyam. Yeni obaq olaydı, ana, küləklər. Çox gözəl mahnılar, nə boydu ürəyi var oğlanın. Elə bir mahnılar yazır ki, özüm-özümə dedim ki, ondan da götür. Aygün Səməzadə özü, Nadir Əzimov. Sən özün də yazsan, bax, indi yaxşı tutursan səni. Bizdə biraz jan məqamları var. Sən də elə bir şey yaz ki, bizim ruhumuza uyğun. Amma çox çətindir. Mən arzu edirəm ki, bax, indi nə yazdılar, o estrad olmur, nə musiqi olur, mən hamısına qulaq asıram. Bilirsiniz, mahnıdan Azərbaycan iyi gəlməlidir. Gəlməlidir. Gəlməlidir o iki, bu doğrudan da Azərbaycanlı yazıb bunu. Dövr dəyişib insanlar. Dövr dəyişib indi qulaq asır. Bir neçə saatin içində xarici ölkənin ortasında olursan, Amerikadan vurub İngiltərədən çıxırsan. Zövzərə də təsir edir amma. Gəlib onları qaldıraq da öz səviyyəmizə də. Niyə düşürük? Amerikada biz getdik, böyük bir operada çıxış elədik, Allahın da olsun. Orada partitura vardı, notla çalırdıq orada. Nə bilim, onların orkestrinə çalırdıq. Arada iki dəqiqə biz orada operansində simayişəm salmalıydıq. Bak, bu faktı da, bütün o orkestr diyanlı, o böyük sponsorları var idi operanın. Ən birinci sponsor var, gəldi, dedi ki, mən verdiyim pula dəyər, iki dəqiqə ki, onu eşitdim, o orkestrin də artıq oldu. Həmin o improvizə hissəsi. Həmin o simayişəmsə. Bax, deməli, onları biz gətirdik, çatdırdıq öz səviyyəmizə. Amma təsirlənir axı, insan, dinləyicilər təsirlənir. Təsirlən ne, qoy olsun, Avropadan götürmək lazımdır, amma mahnıya qulaq assan, bilmirsən, Ərəbistir, bilmirsən nə rükimdir. Razıyam. Allahın da bilmirsən atası kimdir, anası kimdir. Əvvəl vardı o metis uşaqlar olurdu. Bilirdim ki, bir tərəfi başqa millətdəndir də. İndi elə əstafurlar, elə ki, o uşağın bir 10 dənə millətdən qarşı var. Nə ad qoyarsan uşağa? Ona görə indi o mahnıya da mən nə ad qoyum? Valla başdan ayağa... Amma öz ladlarımızda, öz tərzimizdə, öz kökümüzdə yazan mahnılardan hansıda misal üçün işləmək istəyərdiniz, düşünürsünüz hansıda? Elə bax, bayaq qeyd elədim də, mən böyük məmniyyət o nazim Elçin İmanov mahnılarını işləmək istəyərəm. Çox maraqlı olar amma. Bir neçə mahnılar var, o Nəsibə doxuyub Kemalın mahnıları, Kemal mənim. Nigaranam. Nigaranam, bax, mən onlara qulaq asanda... Özümü tapa bilirəm o mahnılarda. Görürəm ki, melodiya var orada, muğamdan istifadə edirik orada. Azərbaycan var. Azərbaycan var. Özbeylərə mən həsət aparam həmişə ki,
Özbəylər Laptamda da çalıb oxuyurlar estrada, hər şey. Özlərini saxlayır. Özbəylərin iyi gəlir oradan. O da geçsəyisə ki, bu Özbəkistanın... Hind musiqisində də eynidir. Hind musiqisində Ərəb musiqisində Ərəb də eynidir. Biz niyə onlardan? Biz olmaz ki, elə qoyun muğamı ortalığı, elə muğamlar öz... Bir daha qaşığa batırırsınız. Bəyəmən, maraqlı bir teziz. Bax, biz, misal üçün, Sovetlərdən çıxmışıq da, Sovetlərdə idik. 15 Respublika arasında Latviyalılar, Litvalılar, Estonlar, Gürcülər və daha kimlər öz ləhcələrini qoruyurdu. Rusça danışanda da hiss edirdin ki, əslən haralıdırlar. Amma Azərbaycanlılar, Bakıdan, misal üçün, Moskvaya gedən insanlar maksimal dərəcədə çalışırlar ki, ləhcəsiz danışsınlar. Musiqimizə də gəldi mi bu proses? Yəni, sadaladığınız xalqlar, misal üçün, özbəylər necə ki, estrada ifa etsələr də özbəyləri qoruyub saxlayırlar. Eləcə də biz Azərbaycanlılar bugün estrada ifa etdikdə çalışırıq, Azərbaycandan qaçaq. Ümumiyyətlə, bizim millət, ürəyim, uşaq millətdir bizim xalqda. Qonaqpərvərdir, sözün pis mənasında. Qonaqpərvərdir, həmişə özündən çox... Özümüzü qurban verməyə hazırıq. Özündən çox qonşunu düşünən millətik bizdə. Düzdür. Həm də görərsən ki, qonşu əgər barmağın balaca lezvina kəsə, onlar baltanı qoyurlar, kəsirlər ki, yox, mən qalmayım ondan dala. Bilirsiniz, yaxşıdır, dili öyrənmək yaxşıdır. Mən də istəyərdim təmiz rus ləhcəsi. Mən o sovet vaxtı xaricə gedib gələndə, o qarkomzad vardı, kesir, bürodan kesirdik. Mən kənddə böyümüşdüm, rusça bilmirdim fərqi. Pis danışırdım, gördüm, gülürlər mənə, mən danışanda. Mən onda elə ağlıma ya, deyirdim, vaxt olacaq, rus dili lazım olmayacaq, gedəcək. Valla elə onda elə bir mənə deyirdilər bunu. İntüisiyam vardı mənə. Ona gəlirik ki, o musiqidə də o ləhcəni qoruyub saxlamaq lazımdır. Yaxşıdır bu. Mütləq. Mütləq. Mən istəyirəm, bu Muradın musiqisində qulaq asanda, deyim ki, Muradın musiqisində bu filan muğamın iyi gəldi, filan. Bir 30 il bundan qabaq nəsə bir element vardı, onu gördüm burada. Çalışaq biz də gənc nəsil müəllifləri olaraq çalışacaq, tələblərə cavab verək. Növbəti ifa nə olsun? Növbəti ifa istəyirəm bir Səgaha qonaq eləyim dinləyiciləri. Nə gözəl, buyurun. Thank you.
Teşekkürler Mülhet Bey, minnettarıq. Allah razı olsun sizden. Geldiğiniz için teşekkürümüzü bildirirsin ki sənətkarlara her zaman ihtiyaç var. Ama ne edek ki, vaxt bize hakimdir ve daha bir solun sonuna geldi çatdıq. Deyilmeyen ama deyiləsi çok vacib olan söhbətlerimiz var. Məqamlarımız var. Düşünürüm ki, tezilə sizinle bir daha görüşecek. İnşallah. İnşallah. Çok ben de eminim ki, bu sevimli kanal, bakımlı kanal həmişə xalq musikisinə önəm verib. Mən arzu edirəm ki, tarı yaddan çıxarmayasın. Mən olum, başkası olsun, fərqi yoxdur. Tarımız, kamanımız, balabanımız, sazımız olsun həmişə bax. Yani sən özün də duyğulu bir gəncsən Murad. Mən bilirəm ki, səndən olsa çox dəvət edərsən. İnşallah. Biz də hazırız. İnşallah. Tezilə görüşürük, əziz dostlar. Bugünə bu qədər. Düşünürəm ki, zövq aldınız. Yox, əminəm ki, zövq aldınız. Çünki qonağımız Respublikamızın xalq artisti, əsl ustad Mühlet Müslümov idi. Sağ olun, salamat kalın.